Əlillərin hissləriyle oynayanlar kimlerdir? Qarabağ Əlilinin şok açıqlaması. Bu insanlar ki, hansı ki, Əlillərin hissləriyle oynayıb. Adı var, özü yox qəsəbəsinin problemleri. Xəzər, Suraxan arasında çabalayan bir nəhövsan, sükürük safozu. Dört tarafta qaz olsun, ortada qazsız. Qazsız olasın. Yəqin ki, o kiçik məmurlar var, özüm padşah hesab edir. Onlar imkan vermir ki, gedib onlara çıx. 130 manat pensiya alıram. Özü də şəhid atasıdır. Belə bir şəhid. 130 manat pensiya alıram. Yoldaşım ölüm ayağındadır. Mənə tər məhkəməyə verə bilər bunu. Zibil maşınım yox, qazım yox, işığım yox. Zibil maşını, zibil qutusu olsa, deyərik ki, zibil qutusu var. Zibil maşını gəlib götürmür. Biz əlimizlə zibilli götürüb aparıb dərələrə turlayırıq. Bu nətər gəlib bizdən zibil pul tələb edir, mənim başım çıxmır. Qışda görün, burada tüstüdən durmaq olmur, odun peci yandırmaqdan. Bəs bura ekologiya lazım deyil. Buradakılar nəfəs almır. Bu insanları narahat edən səbəblər, daxmada yaşayan şəhid ailəsinin acınacaqlı həyatı, tezliklə bütün bunlar Ümid TV Azərbaycan kanalında.